Zeytun bağları yağı, təbiətimizin sovqatı. Kanada haradı sualını indiki zamanda işlətmək ev sayılır. Hamının əli çatan Google Map var. Ən yaxşısı gəlin sualı belə qoyaq. Kanada'da nə var? Ölkələr haqqında videoların davamını istəyirsinizsə, bu videoya 10.000 bəyənmə gəlsin. Bu arada, hələ də Deməli Demə kanalına abunə deyilsinizsə, abunə olmağı unutmayın ki, video yüklənən kimi sizə bildiriş gəlsin. Beləliklə başladıq. Qışda havası Mars səthi qədər soyuq olan Kanada'da dünyanın başqa heç yerində olmayan bir şey var. Qütb aylarının həbsxanası. Niyəsini bilmək üçün videonu sona dək izləyin. Yəqin ki, dəfələrlə müxtəlif siyahılarda Kanadanın dünyanın ən yaşanır ölkəsi adını qazandığını oxumusunuz. Buna əsas səbəb ölkədə vergi sisteminin aşağı olması, təhsilin yerli iqtisadiyyata nəzərən ucuzluğu, təmiz havası və bənzərsiz təbiətidir. 2018-ci ildə beynəlxalq xoşbəxtlik hesabatında dünyadakı ən xoşbəxt 7-ci ölkə Kanada idi. Bəli, Kanadalılar özlərini xoşbəxt sayır. Ərazisinə görə Rusiyadan sonra dünyanın ən böyük ölkəsi olan Kanadanın ümumi sahəsi 9.984.760 kvadrat kilometrdir. Ölkə şərqdən qərbə 6.000 kilometr genişliyə sahibdir. Bir ucundan o biri ucuna təyyarələr təxminən 6 saada uçur. Ərazisinin böyüklüyünə baxmayaraq Kanadanın 90%-ində yaşayış yoxdur. Buna görə əhali sıxlığı az olan ölkələr siyasında da Kanadanın adını görmək olar. Ölkənin ən böyük şəhərləri şərq tərəfdədir. Dünyanın ən uzun quru sərhəddi Kanada ilə ABŞ arasındakı sərhəddir. Qəribəsi odur ki, bu sərhəddə əskərlər dayanmır. Kanada elə bir yerdə yerləşib ki, cənubda ABŞ, qərbdə isə yenə ABŞ, şərqdə isə Danimarkaya bağlı Qrenlandiya var. Rusiyanın qərbindən hər hansı bir əskəri hərəkatına məruz qalmaq hava şəraitindən və ABŞ-ın bariyerlərindən dolayı imkansızdır. Tək yaxın qonşusu olan Amerika Birləşmiş Ştatları isə Kanadanın müttəfiqidir. Kanadanın ən güvənli və ən inkişaf etmiş ölkələrdən biri olmasına təəccüblənməməliyik. Texnologiya bazalı sənayesi ilə Kanada telekommunikasiya, biotexnologiya və əczaçılıq sahələrində dünya liderləri arasındadır. Amerika və Rusiyadan sonra kosmosa çıxan 3-cü ölkədir. Kanada İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatına Böyük 8-lik qrupuna daxil olan dövlətlərdən biridir. Dünyanın ən yaxşı 10 ticarət ölkəsindən biri hesab olunur. Kanada yeraltı sərvətlərlə də məşhurdur. Səudiyyə Ərəbistanı və Venesuela'dan sonra dünyanın ən böyük 3-cü neft qaynağına sahibdir. 1960-cı illərdə burada maraqlı bir şey kəşf edildi. Məlum oldu ki, Kanada ərazisində yerin cazibə qüvvəsinin daha az olduğu bir bölgə var və həmin yerdə tərəziyə çıxsanız, çəkiniz reallıqdan çox aşağı görünəcək. Köklər üçün əsl təsəlli qaynağıdır. Kanadanın 37 milyon əhalisi var. Bunun da təxminən 16%-nin yaşı 65-dən yuxarıdır. 41 yaşın orta yaş sayıldığı ölkədə əksər kişilər 29, qadınlar isə 27 yaşlarında evlilik haqqında düşünürlər. Eyni cinsli nikahların qanuni olduğu ölkədə əhalinin 75%-i özünü ağdərili kimi təqdim eləyir. Asiyalılar əhalinin 14%-ini, aborgenlər isə 5%-ini, qaradərlilər 3%-ini, latın kökənlilər isə 2%-ini təşkil edir. Kanadanın Avropalılar tərəfindən işğalına dək burada Eskimoslar və Hindular yaşayırdı. 1605-ci ildə fransızlar, 1623-cü ildə isə ingilislər Kanada ərazisində ilk yaşayış məntəqələrinin əsasını qoyublar. 18-ci yüzilliyin ortalarında Fransa və Böyük Britaniya arasında 7 illik müharibədə Britaniyalıların qələbəsi nəticəsində Kanada Britaniyanın müstəmləkəsinə çevrilib
və yalnız 1931-ci ildə müstəqillik əldə eləyib. ...1670-ci ildən 1685-ci ilə qədər duz Kanadada əsas valyuta sayılırdı. Paralel olaraq, həmin vaxt Fransız, İspan və Portugal gümüş pulları da dövriyyədə idi. 1825-ci ildən sonra Kanadanın pul vahidi funt sterling oldu. Hazırki məşhur Kanada dollarına ölkə 1870-ci ildə sahib olub. Kanadanın adı da maraqlıdır. Fransız səyyah tədqiqatçı Jacques Cartier ikinci böyük səfərində yerlilərlə söhbət eləməyə çalışır. Yerlilərin kənd anlamında işlətdiyi Kanada sözünü bölgənin adı kimi anlayıb, yazıya Kanada kimi keçirib. Kanadanın bayrağı yadda qalandır. İki tərəfi qırmızı olan bir ağ dörd bucaq. Onun da mərkəzində 11 uclu ağca qayan yarpağı. Ölkənin paytaxtı Ottawa şəhəri dünyanın ən soyuq paytaxtı siyahısında ikincidir. Burada 1 milyona yaxın əhali yaşayır. Toronto isə neçə on illiklərdir ki, ölkənin ən populyar şəhəri statusunu qoruyub saxlayır. 5,5 milyon əhaliyə malik olan Toronto dünyanın ən uzun prospektinə də ev sahibliyi eləyir. Ontario gölündən başlayan Yonge Street'in uzunluğu 56 kilometrdir. Tarixi 1790-cı illərə qədər uzanan bu prospekt Guinness'in rekordlar kitabına da düşüb. Prospektin başından ayağına avtomobillə 40 dəqiqəyə, piyada isə 9 saada gedilir. Kanadanın əhali sıxlığına görə ikinci yerdə dayanan şəhəri Montreal'dır. Onun da öz maraqlı statusu var. Amerika qitəsinin ən Avropalı şəhəri. Hər nə qədər ABŞ-a bənzədilsə də, Kanada əhalisi öz Avropa əcdadlarının yaşam tərzinə sadiqdir. Montreal isə Paris'dən sonra ən çox fransızca danışılan şəhərdir. Ölkənin iki rəsmi dili var, ingilis və fransız. Kanada küçələrini gəzərkən tabellaların həm ingilis, həm də fransız dillərində yazılmasını görəndə təəccüblənməyin. Araşdırmalara görə hər 3 Kanadalının biri fransızca bilir. Hər 5 Kanadalıdan biri isə ölkə sərhəddindən kənarda dünyaya gəlib. Məhz bu kimi amillər Kanadanı kosmopolit ölkəyə çevirir. Dünya üzrə hər il qaçqın məskunlaşmasının 10%-dən çoxu Kanadanın payına düşür. Amma bununla belə Kanada neçə illərdir ki, dünyanın ən təhsilli ölkəsi seçilir. Son açıqlamalara görə ölkə əhalisinin 51%-i ən azı bakalavr dərəcəsi alıb. Maraqlı bir məlumatı da verim. ABŞ-da Donald Trump prezident seçiləndə Amerikalılar arasında bir sorğu keçirilmişdi. Onlar Trump Amerikasında yaşaya bilməsələr Kanadaya qaçacaqlarını etiraf eləmişdilər. Kanada əhalisinin 67%-i xristiyan, 3,2%-i müsəlman, 5%-i isə digər dinlərə inanır. Bununla bərabər ölkə əhalisinin təxminən 20-25%-i heç bir dinə inanmır. Gələk bayaqki məsələyə. Qütb ayları üçün həbsxanaya. Dünyadakı qütb aylarının 60%-nə ev sahibliyi eləyən Kanadada bu cür qəribə qanunlar çoxdur. Qütb ayları hər il payızda köç edərkən yolüstü qəsəbələrə dönür, ac vaxtlarında evlərdən yemək oğurlamağa cəhd edirlər. Bununla da insanlar üçün təhdidə çevrilirlər. Məcbur qalan Kanada rəsmiləri köhnə təyyarə anqarlarından birini qütb ayları üçün həbsxanaya çevirib. Ölkənin bəzi yerlərində evlərin və avtomobillərin qapılarını bağlamaq qadağası da var. Yəni Kanadalısınızsa, hər an ola biləcək qütb ayısı hücumundan insanların qaçıb gizlənməsi üçün eviniz yaxud maşınınız bağlı olmamalıdır. Kanadanın şimal bölgəsində avtomobillərin, velosipedlərin, qar maşınlarının nömrə yeri qütb ayısı formasındadır. Dünyadakı meşə ehtiyatının 20%-nə sahib olan Kanada tayı bərabəri olmayan göl cənnətidir. Demək olar ki, dünyadakı göllərin 60%-i buradadır. Təkcə Ontario bölgəsində 250 mindən çox göl var. Kanada dünyadakı 3-cü dərəcə göl adalarına da sahibdir. Bu o deməkdir ki, bir ada üzərində göl, o göldə ada, həmin kiçik adada daha bir göl, nəhayət o göldə bir ada var.
Victoria adasındakı bu kiçik göl isə bir neçə il əvvəl Google Map'da vaxt keçirən xəritə maraqlıları tərəfindən kəşf edildi. Kanada tam bir dinozavrlar ölkəsidir. Alberta əyalətindəki dinozavr parkı UNESCO'nun Dünya Mirası siyahısında yer alır. Burada 70-75 milyon il əvvələ aid olduğu ehtimal edilən 35 fərqli dinozavra məxsus qalıqlar var. Qütb işıqlarının ən yaxından və daha aydın göründüyü yerlər Kanadanın Yukon, Nunavut və Şimalı Qərb ərazisindədir. Qütb parıltısı günəşin hərəkəti nəticəsində kosmosa atılan küllü miqdarda yüksək enerjili elektron və ionların yerin maqnit sahəsinə daxil olması hadisəsidir. Şimal qütbünə yaxınlaşdıqca artan bu rəng oyunları xüsusilə noyabr və fevral ayları arasında yaşımtıl parlaqlıq bəzən də soğuğun qırmızı ilə göz oxşuyur. Bugün bütün dünyanın sevdiği idman növlərindən sayılan basketbolu da bir Kanadalının kəşf etdiyini bilirdinizmi? Kanada'da her il yeniden inşa edilen buz oteli de var. Hotel de Glace. Yanvar-mart aylarında dünyanın her yerinden turistleri kabul edilir. Onun dizaynı Disney dizaynerleri tarafından hazırlanır. Oteldeki mistik nağılvari ab havanın sebebi budur. Toplam 30 ton qar ve 500 ton buzdan dikilen otelin inşasına 6 hafta vaxt sərf olunur. Neticede qış tətiliniz için əsrarəngiz bir məkan meydana çıxır. Bugünlük Kanada haqqında bu qədər. Bəs siz Kanada haqqında nə bilirsiniz? Şərhə yaza bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər. Ölkələr haqqında videoların davamını istəyirsinizsə, o zaman bu haqqda bizə şərhdə yaza bilərsiniz.